Noman Qurtulmuş Yeni Azərbaycan Partiyasının yaradılmasının 30 illiyi münasibəti ilə dövlətimizin başçısını təbrik etdi. Türkiyə prezidenti Recep Tayyip Erdoğan-ın salamlarını prezident İlham Əliyevə çatdırdı. Dövlətimizin başçısı təbrikə görə minnətdarlığını ifadə etdi. Prezident Recep Tayyip Erdoğan-ın salamlarına görə təşəkkürünü bildirərək onun da salamlarını Türkiyə prezidentinə çatdırmağı xahiş etdi. Görüşdə dostluq və qardaşlıq münasibətlərimizin bütün sahələrdə uğurla inkişaf etdiyi qeyd olundu. Əlaqələrimizin bundan sonra da genişlənəcəyinə əmin li ifadə edildi. Söhbət zamanı Yeni Azərbaycan Partiyası ilə Türkiyənin hakim Ədalət və İnkişaf Partiyası arasında səmərəli əməkdaşlığın həyata keçirildiyi vurğulanaraq əlaqələrin perspektivləri barədə fikir mübadiləsi aparıldı.